və əmlaklarına maraq göstərənlər siqareti daha çox alır. Hətta gün ərzində 2 və ondan da artıq siqaret üstünü boşaldanlara rast gələ bilər. Ancaq iqtisadi hadisələr siqaret istehlakçılarının əhval ruhiyyəsinə ilavəsə təsir edir. Hörmətli Qəbələ televiziyasının izləyiciləri, bax, yazın ilk ayının bu qarlı günündə sizə Qəbələnin digər sünkar güşələrindən deyil, məhz belə ticarət obyektlərinin əhatəsindən üst tutmağımızın səbəbi var. Bəli, bu onunla bağlıdır ki, bizə daxil olan məlumatlara görə tütün məmulatlarının satışında qiymət artımı müşahidə olunur və biz bunu araşdırmaq üçün hal-hazırda ticarət obyektinə doğru gedirik və oraya daxil oluruz. Son vaxtlar belə məlumatlar dolaşır ki, tütün məmulatlarında, daha doğrusu tütün məmulatlarının qiymətində artım müşahidə edilibdir. Yəni artım var, yoxsa yox? Artım var, belə hər siqaretdə 20 qəpik. Məsələn, bu artım nə vaxtdan özünü göstərir? Bizdə dünən axşamdan qiymət artımı olsa, təxminən 4-5 arasında. Bəli, alıcılardan narazı olmaq. Sağ ol deyən olmayıb, hələ ki, qiymət artımına görə. Bax, bir şey də maraqlıdır. Heç siqareti, yəni ki, o borc nisiyə dəftəri olur da hər halda. Yəni, nisiyə siqaret alanlar olur sizdə? Bu qədər 2 dənə dəftər cirib tırlanmışam. Bir məqam da çox maraqlıdır. Heç həkimlərdən sizdən siqaret alan olur? Olur. Olur. Yəni, onlara heç sual vermişsiniz ki, siz özünüz, məsələn, siqaret çəkməyin ziyanından danışırsınız, bəs özünüz siqaret istehlakçısınız. Deyirlər ki, bu bir pis vərdişdir. Ayrı şey deyil. Onu da tərk edə bilmirlər. Vərdişi tərk edə bilmirlər. Bax, elə indicə siz siqaret aldınız. Neçə aldınız siqaret? 2 manatı. Yəni, dün ənsırağa gündə yəqin ki, almışsınız. Onda... Almışam, 1.70-ə burada. Bəli. Yəni ki, indi 30 qəpik artıb. Bəli. O biri mağazinlərdə burdan baxılıb. Bunda biraz aşağı olub, birləri baxılıb. Neçə ildir ki, siqaret çəkirsiniz? Özümü tanıyandan deyirəm. Belə gündə orta hesabla siqaretə nə qədər pul xərcləyirsiniz? Günə bir paskaya başlamışam, əvvəl 3 paska çəkirdim. İndi bir paska aldım. Rəylər, fikirlər gerçəkliyi göstərən ən yaxşı güzgüdür. Elə bu məntiqə sövkənir, sorğumuzu digər şəxslərə də ünvanladıq. Qalxıb da 40 qəpik qalxıb. Yəni qiymət artımı müşahidə eləmişsiniz? Bəli, bir günləndə tərk etdim ücək, şey yox. Bak, yaxşı, çox gözəl. Təşəkkür edin. Tərk etdim, çox çəkmənə dəymir də, o qədər 3 manat 40 qəpik harasa vermək olar. Oldu, çox sağ olun. Sağ olun. Siqaret çəkmək sizin sağlamlığınız üçün zərərlidir. Bu cümlə bütün dünyada məşhurdur. Lakin istehlakçılar öz əmtəələrini almaqda israrlıdır. Arzu edərdik ki, qiymətlər cibə uyğun və maaşlara münasib olsun.